Pul ödür insanı gümrah, təzə bir can yetişir. Pulun üstündə oğul var ata ilə didişir. Puldakı xislətə bax gəlməmişdən əl gecişir, öpəli qoy gözünə. Sahibi sultandı bu pul. İndi çox kəslərə həm sevgili canandı bu pul. Hər kimin varsa pulu tikdirir əlbəttə qəsir. Yeməyə körpə quzu ceyran əti gündə kəsir. Papanın gül balası üçün pul özü olmuş əsir. Həm də gəldikdə zaman bunlara loğmandı bu pul. Ona candan da əziz sevgili canandı bu pul. Nə əmr eyləsən anında sənə imkan edir. Dəyişir yaşlını bir təzə cavan insan edir. Hər kimin çoxdur pulu şah özünü elan edir. O səbəbdən də əzizim həmi dövrandı bu pul. Hələ də dərk eləmir çoxlar ki, candı bu pul. Pul ilə dəmlə çayı aləmə vursun qoxusu. Pulun ayrı yaşamı var, pulun ayrı qoxusu. Pula əl çirki deyib həzzini bilmir çoxusu. Ay bahar, ay bahar, hardan biləsən ki, axı sən candı bu pul. Pulum olsaydı əgər, xalqıma ehsandı bu pul. Pulum olsaydı əgər, xalqıma ehsandı bu pul.